Fransa'da yaşayan Təbriz əsilli hüquq müdafiəçiləri Jalə Təbrizli və Maşallah Rəzmi işğaldan azad edilmiş Ağdama səfər ediblər. Qonaqlar ermənilərin işğal dövründə xarabalığa çevirdiyi Ağdam şəhəri ilə yaxından tanış olub. Sonra Pənahəli xanın imarət kompleksini, Xurşud Banu Natəvanın məzarını, Ağdam Cümə məscidini və Şəhidlər xiyabanını ziyaret ediblər. Qonaqlar yeni inşa olunan çox mərtəbəli yaşayış binalarının tikintisi gedən ərazilərdə də olub, onlara Ağdamın baş planı və hazırda rayonda gedən tikinti quruculuq işləri barədə ətraflı məlumat verilib. Qonaqların Sabah, Şuşa və Füzuli şəhərlərinə də səfəri planlaşdırılıb. Ayrı ölkələrdə mən görmüşəm o yerlərdə ki, müharibə olmuşdu. Amma belə ki, evlərin daşın, dəmirin söküblə, aparıblə belə bir şey yox. Burada nə tək adamları öldürüblər, heyvanları aradan aparıblar, ağaçları qurudublar. Bəlkə görürük ki, qap pəncərələri, evlərin, dirəklərin, dəmirlərin, bəzi daşların da çıxadıblar, aparıblar. Bunları özləri də ürəklərində bilirmişlər ki, bunu həmişə saxlayamayacaqlar. Dağıntılar ürək yandırır. Hər halda indi bura azad olub, bu topraqlar azad olubdur. Öz mütməyinləm ki, ondan da qabaqçından da gözəl olacaq. Tikintiləri gördüm, insanlar qeydəcəklər öz yaşamalarına burada. Gözəl günlərə fikir eləyək, keçən günlərcə pis günləridir, onları yadımızdan çıxacaq.